Bərdə rayonunda iki massivdə 123 evə qaz çəkilir. Bərdə rayonunun Güloğlular kəndinin genişlənən hissəsində yerləşən fərdi yaşayış evlərinin mavi yanacaqla təmin edilməsi artıq yekunlaşmaq üzrədir. 1000 metrdən artıq müxtəlif diametrli borular vasitəsilə çəkilən xətt 27 fərdi yaşayış evində təbii qazdan rahat istifadə edilməsinə imkan yaradacaq. Rayonun Narçiçəyi adlanan yeni yaşayış massivinin də qazlaşdırılması işləri həyata keçirilir. Ümumi uzunluğu 3500 metr olan müxtəlif diametrli polad boru ilə çəkilən daşıyıcı və məhəllə daxili qaz xətlərinin çəkiliş işləri də bitmək üzrədir. Bərdə rayonunun Güloğlular kəndinin genişlənən hissəsinin qazlaşdırılması işləri həyata keçirilir. Uzunluğu 1000 metrdən çox olan müxtəlif diametrli polad borularla qaz xətti çəkilir. Yeni çəkilən xətt vasitəsilə 27 fərdi yaşayış evinin təbii qazla təmin olunması həyata keçirilir. Bərdə rayonunun Narçiçəyi yeni yaşayış massivinin qazlaşması ilə əlaqədar olaraq Azərqaz Təsərrüfatı Birliyi tərəfindən ezam olunmuşuq. Hal-hazırda işlərin çox hissəsi görülüb. 3500 metr müxtəlif diametrli polad borularla daşıyıcı və küçə xətləri çəkilmişdir. Hal-hazırda işlər, tamamlama işləri gedir, rəhlənmə, beton işləri gedir boru xətlərinin. Plana uyğun olaraq ayın axırında qaz xətti tam təhvil veriləcəkdir. İşlər yekunlaşdıqdan sonra yeni massivdə salınan 96 fərdi yaşayış evi təbii qazla təmin olunacaq.